11 illik zəhmətləri hədər getməsi həm hər iki ali məktəbə daxil olmaq üçün lazımi bal toplandı. Hətta onlardan biri prezident təqaüdçüsü olacaq. Yevlaxdan olan istedadlı gənclərimizi siz də tanımaq istəyirsinizsə, sıradakı sujetimizi mütləq izləyin. Bu il ali məktəblərə keçirilən qəbul imtihanlarında yüksək nəticə əldə edən abituriyentlərdən biri də Aysel Zeynallıdır. Üçüncü qrup üzrə 681 bal toplayan Aysel'in adı prezident təqaüdünə layiq görülən abituriyentlərin siyasındadır. Yevlax şəhər Səməd Vurğun adına 5 saylı tam orta məktəbin müəllimləri deyir ki, Aysel'in 11 ildə aldığı qiymətlər əli olub. Artıq Aysel'in adı qızıl medal alacaq məzunların sırasındadır. Qəhrəmanımız bir neçə dəfə respublika səviyyəsində təşkil olunan fən olimpiadalarında da birinciliyi əldə edib. Topladığı bal ona istədiyi fakültəyə daxil olmaq üçün imkan verir. Qəbul imtihanlarında 681 bal topladım. İqtisad seçimində isə Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Dairəsi Akademiyası Hüquq Fakültəsini seçəcəm. Fən müəllimlərimizin bizim üzərimizdə böyük əməyi oldu ki, onların əməyi sayəsində mən nəticədə bu balı topladım. Məktəbin digər məzunu isə Məsizadə Maya isə bu il 4-cü qrup üzrə keçirilən qəbul imtihanlarında 540 bal toplayıb. Bütün abituriyentlər kimi mən də qəbulda heyecanlı idim. Çünki getdiyimiz qrup həm çox ağır idi, həm də məsuliyyətli qrupdur. Ancaq inanıram ki, yəni özümə uyğun olan nəticəni əldə elədim. Məktəbin direktoru Zərxanı Məhmədova isə deyir ki, hər iki məzunun əldə etdiyi uğur başqaları üçün nümunə sayılmalıdır. Çox, çox qürurlanıram, çox fəxrisi yaradır. Əlbəttə 681 bal böyük deyil, eyni zamanda bu uşaqlar qızıl medala layiq görülüblər. Bəli, bundan da böyük uğur ola bilərmi? Hər iki abituriyent 2013-cü ildə El televiziyasında yayımlanan Elin Zəkası adlı intellektual tele yarışmasında qalib gələn Azəri komandasının üzvləri olub. Elnar İbrahimova, Nikbin Qasımlı, Şaban Cəfərov, Yevlax.